Vətən yeri al əlvandır, yox üstündə xarı bülbül. Nədən hər yerin əlvandı, köksün altı sarı bülbül. Gözün aydın olsun xarı bülbül. Daha məkansız deyilsən. Kök saldığın Şuşanın qayıtması ilə şan şöhrətin də qayıtdı. Adına keçirilən festivalın sədası isə yenə dünyaya yayılır. Çünki bu musiqi bayramının məramı xoşdur. Festival ənənəvi və müasir musiqi janrlarını bir araya gətirməklə istedadlar üzə çıxarır. Yaradıcı mühit formalaşdırır. For me, the impressions from the festivals are great. Festivalla bağlı təəssüratlarım möhtəşəmdir. Biz dünyanın müxtəlif ölkələrindən musiqi qruplarının ifasında həqiqətən də zövq alırıq. Bulqaristanda, Avropada, eləcə də ABŞ-də çox məşhur olan musiqi ilə öz ölkəmizi təmsil etdiyimizə görə çox xoşbəxtik. Bugün daha çox heyrətamiz qruplarla, Azərbaycandan olan təmsilçilərlə görüşməyi səbirsizliklə gözləyirik. İvan Şafov Bolqaristanın Trigaida qrupunun rəhbəridir. Festivalın ikinci günündə kiçik səhnədə ilk onlar çıxış etdilər. Folktronika triosuna həmçinin folklor müğənnisi Asiya Pinçeva, multi alət ifaçısı Georgi Marinov daxildir. The festival is amazing. Festival heyrətamizdir. İnsanların çox gözəl, isti, mehriban münasibəti var. Bura yenidən gəlməyi artıq səbirsizliklə gözləyirik. Salam, Qaraqaşın dəsməsi, Jumping Muğam, Mirror, yəni Güzgü, Sarı Gəlin, bütün bu əsərlər Xarı Bülbül Festivalında folk-kronika janrında təqdim olunur. Parisdə yaşayan həmyerlimiz beynəlxalq müsabiqələr laureatı, pianist, bəstəkar Etibar Əsəddinin qrupu da festivala rəng qatdı. Fransanın caz təhsil mərkəzinin məzunu, Montreux Caz Festivalda daxil olmaqla dünyanın nüfuzlu musiqi müsabiqələrində Azərbaycanı təmsil edib, uğurlu konsertləri ilə yadda qalıb. Əslən Qarabağdan olan musiqiçi deyir ki, 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalı onun üçün iki qat bayramdır. 30 illik yubileyi məhz musiqi bayramına təsadüf edib. İkinci dəfə gəlirəm Şuşaya, amma hər dəfə gələndə siz bilirsiniz də bu möhtəşəmliyi, siz hava da bugün çox gözəldir və bizim yəni, əhval-ruhiyyəmiz musiqiyə köklənib, çünki Şuşa bilirsiniz bizim mədəniyyət mərkəzimizdir və mən çox sevinirəm ki, məhz festivallarımız Şuşada keçirilir. 1992-ci ildə tanınmış caz ustası, mərhum bəstəkar Rafiq Babayevin yaratdığı Cəngi Estrada Folklor Ansambl isə xalq musiqisi ilə cazın sintezindən ibarət kompozisiyalar təqdim etdi. Ansambl Cıdır düzündəki ilk çıxışın bura vətəndir dedi. Bəli, bura vətəndir. Gülü bitəndir. Ünüm yetəndir. Əlim çatandır. Bura vətəndir. Cəngi qrupu xalq mahnısı ilə yanaşıb, bəstəkarlar Cavanşir Quliyev, Vaqif Mustafazadə, Polad Bülbüloğlu, Oktay Kazımov, Vaqif Gərayzadənin əsərlərini ifa etdi. Qrupun bədii rəhbəri, xalq artisti Mircəfad Cəfərov deyir ki, Mən o yaş dövrünün, o nəslin nümayəndələrindənəm ki, yəni bu proseslər hamısı mənim gözümün qabağında olub. Və bu xəyallarda illər uzunu, 30 ilə yaxın böyük bir həsrətlə bu günləri gözləmişik. Şükür olsun bu günə ki, bu günlər bizə nəsib oldu. Cıdır düzündə, yəni festivalın böyük səhnəsində əməkdar artist Qoçaq Əskərov və beynəlxalq müsabiqələr laureatı tar alətində ilk dəfə olaraq harmonik caz standartlarını tətbiq edən ifaçı Arslan Növrəstinin etno-caz qrupunun çıxışı da maraqla qarşılandı. Musiqiçilər Bayatı Kürt, Blues Muğam, Şur kompozisiyası və digər musiqi parçaları ifa etdilər. Keçmiş bir Qarabağ qazisi kimi və Azərbaycan musiqisini, Azərbaycan muğamın beynəlxalq statusda təbliğ etdiyim üçün Mənim üçün çox önəmlidir və çox möhtəşəmdir ki, məhz mənim də ölkəmdə belə bir folklor bir festival keçirilir. Çox gözəl festivaldır, çox hər şey çox yüksək səviyyədədir və mən də qürur duyuram ki, bugün burada yəni, iştirak edirəm 5-ci Xarı Bülbül festivalında. Xarı Bülbül Beynəlxalq Festivalı ilk dəfə 1989-cu ildə Şuşada məşhur xanəndə Seyid Şuşinskinin 100 illik yubileyi münasibəti ilə keçirilib. Festival vətən müharibəsində qazanılan parlaq qələbədən sonra ötən ilin 12-13 may tarixlərindən Şuşada Cıdır düzündə Heydər Əliyev fondunun təşkilatçılığı ilə yenidən keçirilir. Ülviyə Heydərova, Günel Habilqızı, Məmməd Baxır Kərimov, Mədəniyyət Xəbərləri.